Mayın 27-sində Azərbaycan ölkə ərazisinə girməyə cəhd göstərməkdə ittiham etdiyi 6 erməni hərbçisini əsir götürdüyünü açıqlayıb. Hadisə Ermənistanla Azərbaycan sərhədinin Gığar-Qunik-Kəlbəcər istiqamətində baş verib. Bugün 6 erməni hərbçisinin əsir götürüldüyü deyilən Gığar-Qunik vilayətinin Kut kəndinə gedən Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan deyib ki, ilk növbədə bu vəziyyətdə onlara birləşmək lazımdır. Çünki hər dəfə Azərbaycan görəndə ki, bizi bir-birimizə qarşı qaldırmaq imkanı var, daha da fəallaşır, deyə Paşinyan bildirib. O, hazırki gərgin vəziyyətdə yaranmış duruma düzgün qiymət vermək və düzgün qərarlar qəbul etmək üçün sayıqlığı itirməməyə və təmkinli olmağa çağırıb. Gığar-Qunik vilayətinin Gığamasar icmasının icra başçısı deyib ki, hazırda orada vəziyyət gərgindir. Ara sıra atəş səsləri eşidilir. Azərbaycan Müdafiə Nazirliyi isə Azərbaycanın atəş açmadığını deyib. Azərbaycan Müdafiə Nazirliyi deyib ki, hadisə Ermənistan-Azərbaycan dövlət sərhədinin Kəlbəcər rayonu yuxarı ayrım yaşayış məntəqəsi istiqamətində baş verib. Azərbaycan Xarici İşlər Nazirliyi insidenti terror təxribat əməli adlandırıb və erməni hərbçilərin Azərbaycan ərazisinə keçərək ərazini minalama və digər diversiya cəhdləri törətdiyini bildirib. Nazirlik 2 kəşfiyyat qrupundan ibarət hərbçilərin bir hissəsinin qaçdığını, 6 nəfərin isə saxlanıldığını bildirib. Ermənistan Müdafiə Nazirliyi isə Gığar-Qunik vilayətində yerləşən hərbi hissənin öz müdafiə ərazisində texniki işlər icra etdiyi zaman Azərbaycan silahlı qüvvələrinin hərbçiləri tərəfindən mühasirəyə alındığını açıqlayıb. Ermənistan baş naziri vəzifəsini icra edən Nikol Paşinyan deyib ki, hərbçilər sərhəddə təhlükəsizlik səviyyəsinin artırılması məqsədi ilə xəbərdarlıq nişanları qoyaraq sərhədi minaladıqları zaman oğurlanıb. Ermənistan Xarici İşlər Nazirliyi isə bildirib ki, Azərbaycan silahlı qüvvələrinin bu hərəkətlərinin məqsədi vəziyyəti daha da gərginləşdirmək və regionda sülhə və təhlükəsizliyə ciddi təhlükə yaratmaqdır. Son 3 gündür ki, Azərbaycan və Ermənistan bir-birini Kəlbəcər, Gədəbəy, Gığar-Qunik sərhədləri yaxınlığında atəşkəsi pozmaqda ittiham edir. Mayın 12-sindən Azərbaycan-Ermənistan sərhədində Zəngəzur bölgəsində Sevlik-Qaragöl gölü yaxınlığında gərginlik yaşanır. Ermənistan Azərbaycan hərbçilərinin sərhədi pozduğunu, Azərbaycan isə beynəlxalq səviyyədə tanınmış sərhədlərini bərpa etdiyini deyir. Mayın 25-də Ermənistan-Azərbaycan-Ermənistan sərhədində Gığar-Qunik vilayəti ərazisində baş vermiş insident nəticəsində bir hərbçinin həlak olduğunu bildirib. Azərbaycan bunu yalan məlumat adlandırıb və hərbçinin ölümünün bədbəxt hadisə nəticəsində baş verdiyini söyləyib. Moskva Azərbaycan-Ermənistan sərhədində yer alan insidentlərin Dağlıq Qarabağ probleminə birbaşa aidiyyəti olmadığını bəyan edib. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Maria Zaxarova deyib. Tərəflər bildirir ki, iki dövlət arasında sərhədlərin demarkasiyası və delimitasiyası haqqında sənəd imzalanmalıdır. Amma hər iki ölkənin də öz tələbi var. Bundan əvvəl Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyan deyib ki, Azərbaycanla sərhədlərin demarkasiyası və delimitasiyası haqqında sənədi yalnız Azərbaycan hərbi birləşmələrinin Ermənistan ərazisindən çıxmasından sonra imzalayar. Bu şərtə Azərbaycan tərəfi reaksiya verməyib.